Salam hörmətli izləyicilər, hər kəs xoş gəlir. 2 aprel 2024-cü il. Buyurun, baxın, dəyərli izləyicilər. Gördüyünüz bu alaqara, yanıb alalı mal satışa çıxıb. Mal sahibi dediyinə görə, ikinci qarına 10 gündür doğub, altındakı bala dişidir hal-hazırda. Gün ərzində mal sahibi dediyinə görə, səhər axşam təmiz 8-10 litr arası süd verir. Buyurub, baxa bilərsiniz, qiymətin 2450 manata deyir, real alıcı olsa təbii ki, aşağı yeri var. Gördüyünüz kimi cavan maldır. Buyurun, baxın, kim istəsə əlaqə saxlasın, hər kəsə öncədən təşəkkür.